Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan 250 kilometrədək radiusda müşahidə olunmuş atmosfer proseslərinə əsasən 26 aprel saat 17 radələrində Respublikanın qərb ərazilərində bulud sistemi müşahidə olunur. Şəki-Zaqatala iqtisadi rayonunda isə kiçik yağıntı sahələri mövcuddur. Külək təsvirlərinə əsasən deyə bilərik ki, ərazidə az sürətli cənub-cənub-qərb küləyi müşahidə edilir. Proqnostik radar məlumatlarına əsasən isə izlənilən bulud sistemi şimal-şərq istiqamətində hərəkət edəcəyi və Şəki-Zaqatalanın bəzi ərazilərinə yağış yağacağı ehtimal olunur.